Davam edirik. Davam edirik əziz tamaşaçılarımız. 510-33-99 Nigar indi uşaqla maraqlanır. Mikrofon kimdir? Verin mikrofonu zəhmət olmasa Taliyyə. Taliyyə idi, harada qalırsınız dediniz? Yəbədə. Həmin yaxın kənddə də belə deyək. Və atan da, qovumlardan da deyən var ki, o kişi yazıq nə deyir, deyirlər ki, qayıtsın, gəlsin. Kirəyə qalırdım, çatdıra bilmədim, çıxdım orada. Gedib qaynana evinə. Ay, sağ ol. Axır oradan. Hə? Ya gərək, ya gərək sən ki... Necə? Orada ata da yoxdur, qaynata da yoxdur. Elə həm qaynana, həm qız idarə eləyəcəklərdə. Rahatca, qardaş, rahatca. Elə özün girirsən ilanın ağzına, rahat. Eləcə deyən orada, o qurbağa ilanın ağzına girən kimi, rahatca. Çünki sənin o təpərin yoxdur, sən həm kirayə qalasan, həm ailə saxlayasan, həm belə filan filan. Onları da yenirəm, günah səndə deyil əslində. Mən heç vaxt, o evlatlarda günah görmürəm. Qardaş, valideyn, qutardı getdi də. Səni böyüdən, bax, indi birdən hamımızın evində uşaqlar var. Bəzən aşırı tərbiyəli elədim bunu, aşırı qız kim böyüyü. Belə şey olar, oğlum, valla, çox aşırı mədəni olana qorxaq deyirlər, başqa cür deyirlər. Aşırı köbud olana da elə doğrudan odun deyirlər. Ona görə də qızıl ortanı tutmaq lazımdır. Lazım olanda sözü deməlisən, dəxli yoxdur kimliyindən asılı olmayaraq. Valideyn olanda belə, valideynə qarşı tərbiyəsizlik yox. Sadəcə haqq sözü deyə bilərsən ki, nə olar, mənim işimə qarışmıyım da, tutaq ki, mən futbolçu olmaq istəyirəm. Nə olar? Bir də var ki, hə, nə desəz ondan olacam. Yəni, bir özün də şəxsi fikir olmalıdır. Valideyn desin ki, səhv də olsa, aha, mənim övladım, sən demək qərar verə bilir. Özünün mövqeyi olsun, şəxsi, subyektiv mövqeyin olmalıdır. Öz fikrin olmalıdır. Sən nə qədər, qardaş, mən bir sənədən qorxuram. İndi bu, inşallah, 3-4 dənə bundan sonra uşağın olar. Qorxuram, elə oğlanlar da sənə oxşayar. Elə o da elə o yolu tutar, sakitə gedər. Yəni, bax, belə olur, bütün cəmiyyətdə qorxaq kişilər sayı çox alır. Sonra da deyirlər ki, ay haray boşanma başladı, ay haray qaynana belə. Qardaş, qaynana kimin qabağında qılınca oynada bilir? Sizin qabağınızı qoyunadır da. Amma möhkəm kişinin qabağında Allah haqqı oynada bilmir. Elə oğlum deyir, bitər, tutana-tutana da söz deyir ki, ona birdən o kişinin pisinə gələr. Ona görə də qardaş, vallahi billahi deyirəm, biz valideyndən asılıb bütün hamısı. Tağım əmim, ümumiyyətlə son devirlər qadın hüquqları deyə-deyə biz həqiqətən də bəylərimizi çox aşağı salırıq. Və bu bəylər də aşağı düşdükcə təbiidir ki, hegemonluq qadında olur. Qadınlar da, bəli, cəmiyyətin ən böyük problemi, boşanmanın da ən böyük problemi, kim elə bir balaca danışa bilir, nitqində özünü belə güclü görə bilir, hətta başlayır, mən psixologam, qadın hüquqları belə getdi, qadın hüquqları belə oldu. Yəni, əgər əriniz sizə bunu almırsa, boşanın. Bir telefondan ötürü boşanmanın məsləhət görənlər, təbii ki, onun yanına gedəndə nə öyrənəcəksin? Üzüşdürəm, bir şey deyim sizə, baxın, nə olar, gəlin tərəzin bir gözünə, baxın, gəlin tərəzin bir gözünə, həmin o inkişafı qoyaq, hansı ki, ağzımızın İraq bəzilərinin burasında suya xırıq, Avropa deyəndə, Avropa qanunları deyəndə, bir ora baxaq, bu tərəfdən də misal üçün, misal gətirəm Axsıqa türklərini. Axsıqa türkləri statistikaya görə boşanma olmur onlarda. Təsəvvür edirsiniz, qardaş, bəylə gəlin, bizimki kimi də hop-stop oynamırlardı, yarı çırpaq, orada elə şey yoxdur. Bəylə gəlin, axsaqqal söz deyən kimi toydu, ikisi də belə Smirna ayaq üstə durur, ona qulaq asmalıdırlar. Onların cürəti nədir ki, otursunlar? Fikir verir qaydalara. Və ona görə də orada heç vaxt ailələr boşanmır. Çünki orada kişi kimi övlad böyütməyə çalışırlar və qadın... Ay oğlan, sən qız kimi böyü, sən belə deməkdir, əzilməlisən, büzülməlisən, ay qızım, sən də ayağını üstə durmalısan, sən kişi kimi olmalısan, bunu demirlər. Gəlin belə deyək. Onun tərcüməsi Şevan dilində sərək deməkdir, bu olar. Amin mənim, gəlin bax bir dənə, seçim qarşısında qalsaz, bax burada oturanlara deyirəm, istər ekspertlər, istər, seçim qarşısında qalsaz, ya mən davamlı olaraq ölənə qədər ailə uşağımın yanında, nəvə nəticəmin yanında xoşbəxt ola bilərəm. Ya da bunlarsız itlə yaşaya-yaşaya dünyanın ən bahalı maşını sürə bilərəm. Hansını seçərsiniz? Ailəni? Siz də kim ailəni? Yəni, qardaş, bu günləri, iki dənə seçim qarşısında bu günləri. Ya doğrudan da rəhbərlərimiz demişkən, islamofobiya olan bir cəmiyyətə tərəf gedib, həmin orada kişi ilə qadının yeri səhv düşüb, nə bilim. O, Avropada təbii edir, bəzi Avropa ölkələri. Avropa, Amerika olsun, fərqi nədir? Yəni, mən kişi ilə əgər qadın bərabər işləyib, bərabər pul qazanacaqsa, xeyri onda restoranda şotu mən verməliyəm. Xeyri onda mən buna qulluq eləməliyəm, onda o mənə qulluq eləməlidir, ya da bərabər olmalıyıq. Deməli, əzizlərim, əziz qadınlar, istənilən halda biz kişilərin gəliri sizdən çox olmalıdır. Biz sizdən daha güclü olmalıyıq ki, sizi qoruya bilək.
Və mən zəif olandan sonra səni kim qoruyacaq? Mən az pul qazanandan sonra sənə pul kim xərcləyəcək? Yox, mənə də eyni maaş olsun, xanıma da eyni maaş olsun. Və onda mən kimi saxlayayım? Elə özümü saxlayıram, qadın nəyə lazımdır onda mənə? Yəni, bunu dərk eləmirlər. Elə eşidib görməyib, bəziləri var, eşidib, ruslarda misal var, slyşil zvon, ni znayet, atkuda on. Eşidir zəng səng, az səsin, ancaq bilmir o hardandı, nədir. İndi Avropa, Avropa deyirlər, baxın statistikaya, hamısı qırla-qırla gedir. Hər il əhali sayı 5% azalır. Bir də 30 ildən sonra qalmayacaq bunlar. Bunu istəyirsiniz, qardaş? Onlar da qorxur elə ona görə. Gül kimi Azərbaycan ailələr var, gül kimi müsəlman ailələr var. Gəlin bunları qoruyaq da, bunun təbliğatını aparaq da. Aydındır, aydındır.